Milad mövsümündə Virginia ştatının Aleksandriya şəhərindəki bu evi gözdən qaçırmaq mümkün deyil. Bu bir möcüzədir, həm də möhtəşəmdir. Burada baxmalı çox şey var. Kurt Farmer buranı işıqlar və dekorasiyalarla bəzəmək üçün 300 saat vaxt sərf edib. Məni geri, uşaqlığıma aparan uçan Santa 40 ildir buradadır. O 40 ildir eyni yerdə durur. Kurt kiçik yaşlarından bayram mövsümündə evlərini bəzəyərkən atasına yardım etməklə böyüyüb və böyüdükcə ideyalara da artıb. Kurtun anası rəhmətə getdikdən sonra atası bu evi tərk edib. Kurt isə yenidən öz evlərinə köçərək ailə ənənəsini davam etdi. Mən atamın başladığını davam etdirmək, insanları real həyatdan uzaqlaşdıraraq bir anlıq xoşbəxt etmək istəyirəm. İndi isə Kurta 9 yaşlı qızı yardım edir. Atama yardım etmək və işin bir hissəsini görmək mənim xoşuma gəlir. Kurt hər il daha çox dekorasiya istəyir. Mən Santadan istədiklərimi yazıram. Biz işıqları yanıq qoyuruq ki, Santa evi görə bilsin və mənə istədiklərimi gətirsin. 3 il əvvəl Kurt Milad mövsümü zamanı evi bəzəyərkən yıxılmışdı və yenidən gəzməsi üçün aylarla vaxt gərək olmuşdu. Lakin aldığı xəsarətə baxmayaraq, o işıqları yerləşdirmək üçün yenidən dama çıxıb. Düşünürəm ki, bəzilərinin uşaqlar üçün bu qədər səy göstərməsi möhtəşəmdir. Uşaqların bu qədər sevindiyini görmək Kurtun xoşuna gəlir, lakin o böyüklərin həyəcanından daha çox ləzzət alır. Böyüklər onların uşaqlıq illərini xatırlanan yerə gələ bilir. Onları uşaqlıq illərinə qaytaraq xoşbəxt etmək vacibdir. Ziyarətçilərin bu duyğu ilə ayrılması Kurtu məmnun edir.